Üzünü sil və cavanlaş. İndi göstərəcəyim bu sadə yöntəmlə kosmetoloqa getmədən ən az 10 yaş cavan görsənə bilərsiniz. Necə? Ekrandakı ürəyi qızardın, ətraflı izah eləyim. Əgər üzünüzün cavan və baxımlı qalmağın istəyirsinizsə, təravətli və gözəl görsənməyin istəyirsinizsə, Soskinin üz baxım serumunu əldə edirsiniz. Gündə 2 dəfə üzünüzü silməyiniz kifayətdir ki, üzünüzdə yığılmış kiri, pası təmizləsin, dərini nəm saxlasın, dəridə kollagen sintezini artıraraq sallanmalardır, minik qırışlardır, bu kimi problemləri aradan qaldırsın, dərini qalınlaşdırsın, elastikliyin bərpa eləsin. Eləcə də sizi bezdirən o dəri yağlanmaları var, nə qədər təmizləyirsiniz, getmir. Dəri yağlanmaların aradan qaldırsın, sızanaqları təmizləyərək son qoysun. Bir sözlə, elə ilk istifadədən üzünüzün necə təravətli görsəndiyin və yavaş-yavaş cavanlaşdığın özünüz müşahidə edəcəksiniz. Soskin serumu yorum bölümündən bizə ulaşaraq əldə eləyə bilərsiniz. Soskin bütün məhsullarına 20%-dən 80%-ə qədər endirim tətbiq edib, endirimlərdən yararlanmağa tələsin. Bu cür videoların davamı üçün məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan. Əzizlərsiniz, baloğlanla hər zaman sağlam qalasınız.